Salam, hörmətli tamaşaçılar. Kisail İnternet Televiziyasının efirində xoş gördük hər birinizi. Efirdə siyasi baxış verilişidir. Bugünkü verilişimiz önəmli bir günə təsadüf edir. Belə ki, bugün may ayının 10-u. Müstəqil Azərbaycanın qurucusu, memarı Ulu Öndər Heydər Əliyevin doğum günüdür. Məhz bu tarixi günü qiymətləndirmək, Ulu Öndərin Azərbaycan xalqına verdiyi töhfələri daha dərindən öyrənmək üçün bugünkü verilişimizi Ulu Öndərin doğum gününə həsr etmişik. Təbii ki, mövzu ilə əlaqədar studiyamıza qonaq dəvət etmişik. Ulu Öndərin həyat və fəaliyyəti, ölkəmizdə həyata keçirdiyi siyasət barədə suallarımızı Milli Məclisin deputatı Aydın Hüseynov cavablandıracaqdır. Aydın müəllim, xoş gəlmisiniz, xoş gördük sizi studiyamızda. Aydın müəllim, qeyd etdiyimiz kimi bugün Ulu Öndərimizin anadan olmasının 96-cı il dönümü tamam olur. İstərdik ki, Ulu Öndərimizin həyat və fəaliyyəti haqqında fikirlərinizi bizimlə bölüşəsiniz. Məmnuniyyətlə. Doğrudan da bugün bütövlükdə Azərbaycanımız üçün, bütövlükdə Azərbaycan xalqı üçün çox önəmli bir gündür, çox önəmli bir tarixdir. Bugün Ulu Öndərimiz Heydər Əliyevin anadan olduğu gündür və 96-cı il dönümüdür. Heydər Əliyev, mən nəyə görə dedim ki, bütövlükdə xalqımız üçün önəmlidir? Çünki Heydər Əliyev bütövlükdə öz mənalı həyatını Azərbaycan xalqının inkişafına sərf edib, Azərbaycan xalqının gələcəyinə sərf edibdir. Və Heydər Əliyevin ad gününü hər bir azərbaycanlı qeyd edir. Heydər Əliyev, çünki müstəqil Azərbaycan dövlətinin qurucusu olaraq Heydər Əliyev Azərbaycan dövlətinin bax bugünkü nailiyyətlərinin əldə olunmasında misilsiz xidmətlər var. Və Heydər Əliyev həm 1969-cu ilə qədər bilirsiniz ki, Milli Təhlükəsizlik Komitəsində çalışırdı, Dövlət Təhlükəsizlik Komitəsində və general rütbəsinə qədər yüksəlibdi. Və 69-cu ilə qədər, 1969-cu ilə qədər yeganə azərbaycanlı idi ki, Azərbaycan Dövlət Təhlükəsizlik Komitəsinin sədri vəzifəsinə yüksəlmişdi və general rütbəsinə yüksəlmişdi. Və Heydər Əliyev həmin dövrdə baxmayaraq ki, SSR adlı böyük bir dövlətin Dövlət Təhlükəsizlik Komitəsi əslində milli respublikalarda belə deyək ki, bir çərçivədə saxlamasıdırlar. Onlar milli düşüncənin, eləcə də milli dövlətçiliyin inkişaf etməsini o qədər də arzu etmirdilər. Ancaq buna baxmayaraq Heydər Əliyev həmin dövrdə Azərbaycanda milli düşüncənin, milli dövlətçiliyi məhz deyək ki, geniş vüsət almasına, burada gələcək üçün böyük bir milli potensialın formalaşmasına nail oldu. O dövrdə Heydər Əliyevin bu fəaliyyəti sonraki dönəmlərdə biz gördük ki, nə qədər böyük faydalı oldu. O birisi tərəfdən məlumdur ki, 69-cu ildə Heydər Əliyev Azərbaycanda siyasi hakimiyyətə təmsil olundu və Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçildi. Və 69-cu ilə qədər Azərbaycan aqrar ölkə kimi tanınırdı və demək olar ki, ölkənin əksər makroiqtisadi göstəriciləri ittifaq səviyyəsində ən aşağı yerdə qərarlaşırdı. Və 69-cu ildə Heydər Əliyev hakimiyyətə gəldikdən sonra Azərbaycan az bir müddətdə, Azərbaycan Respublikası az bir müddətdə aqrar ölkədən böyük bir sənaye ölkəsinə çevrildi. Aqrar sektorun özünün yüksək inkişaf mərhələsinə qədəm qoydu. Azərbaycan deməli, aqrar sektorda üzümçülük və pambıqçılıq üzrə çox böyük rekordlar əldə etdi. Və hər il sosializm yarışının qalibi olurdu. Eləcə də deyək ki, ölkədə çox böyük iri sənaye müəssisələri inşa olundu. Dərin dəniz üzülləri zavodu, eləcə də kondisioner zavodu, eləcə də bir çox neft kimya sənayesinin müəyyən istiqamətləri və yüngül sənaye, qida sənayesi və bütövlükdə qeyd etdiyimiz kimi artıq Azərbaycan ittifaq səviyyəsində bütün iqtisadi göstəricilərinə görə yüksək pillədə qərarlaşdı və iqtisadi artımla yanaşı, iqtisadi nailiyyətlərimizlə yanaşı, mədəniyyət sayəsində, elm sayəsində, ədəbiyyat sayəsində, incəsənət sayəsində çox böyük nailiyyətlərimiz oldu və bu sahədə çalışan insanlar ittifaq səviyyəsində tanınmağa başladı və o dövrün ən ali mükafatlarına layiq görülürdülər. Və əgər Ulu Öndərimizin ən böyük digər fəaliyyətini biz götürsək, Azərbaycan dilinin dövlət dili səviyyəsində, konstitusiyada öz əksini tapması, eləcə də deyək ki,
Azərbaycanlı tələbələrin ittifaq miqyasında ən yüksək ali məktəblərə göndərilib orada təhsil alması idi. Və ən nəhayət ulu öndərimizin Heydər Əliyevin müstəqilliyimiz dövründə bizə çox lazımlı olan, gərəkli olan bir sahəni zabitlər məktəbinin Azərbaycanda deməli, fəaliyyətə başlaması oldu. Və bütövlükdə biz artıq görürük ki, doğrudan da həm 69-cu ilə qədər, həm 69-cu ildən 82-ci ilə qədər Heydər Əliyev Azərbaycan Respublikasına rəhbərlik etdiyi dövrdə böyük nailiyyətlər əldə etmişik. Eləcə də Moskvadakı fəaliyyəti, ulu öndərimiz Heydər Əliyevin Moskvadakı fəaliyyəti deyək ki, ayrıca bir təhlil və deyək ki, bir böyük bir fundamental elmi təhlilin deyək ki, bir obyektidir. Və orada da çalışarkən daim Azərbaycanla əlaqə saxlayırdı. Azərbaycanın inkişafı ilə bağlı öz tövsiyələrini verirdi. Və əgər biz ardıcıl tarixi xronologiya ilə davam etsək, ulu öndərimiz Heydər Əliyev 1987-ci ildə Qarbaçovun riyakarlığı, paxıllığı və deyək ki, xəbisliyi ilə bir sırada olmaq istəmədi və onun böyük qısqançlığı, rəhbərə xas olmayan keyfiyyətlərini əlbəttə Heydər Əliyev qəbul edə bilmədi və siyasi bürodan istifa verdi. Və Heydər Əliyev siyasi bürodan istifa verdikdən sonra Heydər Əliyevə qarşı böyük təzyiqlər olurdu. Bu təzyiqlərə baxmayaraq bir siyasi xadim kimi və Azərbaycanın ən layaqətli və qeyrətli bir vətəndaşı olaraq daimi yeni Azərbaycanla əlaqə saxlayırdı. 20 yanvar faciəsində Azərbaycanın başına gəlinən bəlalardır və Qarbaçovun riyakar siyasətidir və bunun mahiyyətini dünya ictimaiyyətinə çatdırdı. Və deyək ki, sonraki dövrlərdə müstəqilliyimizin ilk illərində yenə Heydər Əliyev Azərbaycanı tənha qoymadı. Azərbaycana gəldi, Naxçıvanda fəaliyyətə başladı və Naxçıvanda xalqın və Naxçıvanların çox böyük Heydər Əliyevə olan istəyinin bir təzahürü idi ki, Naxçıvanda Ali Sovetin sədri seçildi. Və Heydər Əliyevin Naxçıvanda Ali Sovetin sədri seçilməyi və məhz sözün əsl mənasında bu tarixdir, bu gerçəklikdir. Heydər seçilməyinin bir nəticəsində Naxçıvanı ermənilər işğal edə bilmədi. Çünki ermənilərin ən böyük strategiyası və məhz Naxçıvanı işğal etmək idi. Çünki Naxçıvanın işğal olunması da ermənilər üçün asan idi. Çünki Naxçıvan blokadada şəraitində idi və Azərbaycandan həm coğrafi baxımından, həm siyasi baxımından uzaqdaydı. Ona görə də Naxçıvan Heydər Əliyev olmasaydı, bax, bugün bizim ən Qarabağ problemi kimi bir düyünə düşmüş bir problem olardı. Və əlbəttə, bütün bunlarla yanaşı Heydər Əliyevin Azərbaycan tarixi üçün bəxş etdiyi şah əsəri müstəqil Azərbaycan dövlətidir və bugünkü müstəqil dövlətimizin əsaslarının formalaşmasıdır ki, bu da 1993-cü ildə xalqın təkidli tələbi ilə Heydər Əliyev ikinci dəfə siyasi hakimiyyətə gəldi. Bu da təsadüfi deyildi. Çünki Azərbaycanda 92-ci ildə və 93-cü illərin əvvəllərində hakimiyyətdə olanların sərişləsizliyi nəticəsində Azərbaycan artıq bir dövlət kimi dünya xəritəsindən silinmək ərəfəsində idi. Ölkədə qardaş qırğını baş vermişdi. Ölkədə vətəndaş müharibəsi gedirdi. Ölkənin iqtisadi tənəzzülü, ölkə iqtisadiyyatı tənəzzülə uğramışdı. Ölkədə dərin siyasi böhran baş vermişdi və belə bir ərəfədə Azərbaycan xalqının və Azərbaycan xalqını təmsil edən bütün zümrələrin təkidli tələbi ilə Heydər Əliyev siyasi hakimiyyətdə təmsil olundu və məhz 69-cu ildə olduğu kimi 1993-cü ildə də Heydər Əliyev hakimiyyətə gəldikdən sonra az bir müddətdən sonra ölkədəki qardaş qırığının qarşısı alındı, ölkə iqtisadiyyatının tənəzzülünün qarşısı alındı, ölkənin möhkəm siyasi və diplomatik istiqamətləri müəyyənləşdirildi və artıq 94-cü ildə az bir müddətdə, 94-cü ildə Heydər Əliyevin böyük dövlətçilik təcrübəsinin, qətiyyətinin nəticəsi olaraq ölkə iqtisadiyyatında artım müşahidə olundu və Azərbaycanda liberal bazar iqtisadiyyatının əsasları formalaşdırdı.
Ulu öndərimiz Heydər Əliyevin iqtisadi sahədə apardığı böyük islahatların nəticəsi olaraq digər beynəlxalq maliyyə qurumlarla, Dünya Bankı ilə, Valyuta Fondu ilə və digər deyək ki, beynəlxalq maliyyə qurumları ilə əməkdaşlıq deməli həyata keçirildi. Və digər tərəfdən özəlləşmə proqramı həyata keçirildi. Ölkədə demokratik əsaslara söykənən parlament seçkisi keçirildi. Ölkənin yeni konstitusiyası qəbul olundu. Və ən nəhayət ölkə iqtisadiyyatı üçün bu gündə ən böyük, deyək ki, ölkə iqtisadiyyatında ən böyük rol oynayan neft konsorsiumu əldə olundu 94-cü ildə. Və neft konsorsiumu əldə olunduqdan sonra bir daha qeyd edeyim ki, ölkə iqtisadiyyatının əsl inkişaf istiqamətləri və təməlləri möhkəmləndirildi və az bir müddətdən sonra dediyimiz kimi ölkə iqtisadiyyatında və siyasi ölkənin həyatında mühüm nailiyyətlər oldu və ən nəhayət biz deyək ki, bugünkü uğurlarımızın əsasında tam Heydər Əliyev ideyalar dayanır, Heydər Əliyev siyasət dayanır, Heydər Əliyevin müəyyənləşdirdiyi strategiya dayanır və bu strategiyanı həyata keçirən və Heydər Əliyevin Azərbaycan xalqına bəxş etdiyi ikinci ən böyük töhfə və nemət isə Prezident İlham Əliyev şəxsiyyəti oldu və mən ona özüm qədər inanıram və məndən sonra bu işləri İlham Əliyevin davam etdirəcəyinə tam əminəm deyərək və İlham Əliyevin Azərbaycan deyək ki, xalqına təqdim etməsi biz onu da deyək ki, həmin dövrə qədər Prezident İlham Əliyev həm də öz fəaliyyətindən və Azərbaycanın iqtisadi-siyasi proseslərində çox fəal iştirakla və çox məhsul bir vəzifələri həyata keçirməklə özünə inamı qazanmışdı. Ancaq digər tərəfdən isə ulu öndərimizin bir daha etimadını doğrulacağına ulu öndərimizin əmin olması onun prezident seçkisində mühüm bir rol oynadı ki, bu da bütövlükdə Azərbaycan xalqının bir nailiyyətlərinin qorunub saxlanmasını təmin etmiş oldu. Heydər Əliyevin strategiyasının daha da uğurla davam etdirilməsi oldu. Daha müasir formada, daha deyək ki, modern formada ulu öndərimizin siyasəti bugün davam edir. Bu da cənab prezidentimizin fəaliyyəti nəticəsindədir. Və bütövlükdə biz bir daha qeyd edirəm ki, bugün Azərbaycan xalqı önəmli bir tarixi qeyd edir. Bu önəmli tarix Heydər Əliyev tarixidir. Heydər Əliyevin ulu öndərimizin ad günüdür. Və bu tarix, 10 may tarixi 100 illərlə qeyd olunacaq. Çünki Heydər Əliyev Azərbaycan xalqının 100 illiklərə hesablanan bir istiqamətini müəyyənləşdirib, strategiyasını müəyyənləşdirib. Və bu strategiyanı uğurla davam etdirən İlham Əliyevin fəaliyyəti və uğurlu fəaliyyəti bizdə o əminliyi yaradır ki, doğrudan da bizim dövlətçiliyimiz, bizim dövlətimiz Heydər Əliyevin müəyyənləşdirdiyi strategiya üzrə 100 illərlə davam edəcək və 100 illərlə də Heydər Əliyev Azərbaycan xalqının hər bir fərdi, hər bir vətəndaşı tərəfindən, hər bir xalqın nümayəndəsi tərəfindən qürurla yad olunacaq. Aydın müəllim, qeyd etdiyiniz kimi ulu öndərin əsasını qoyduğu siyasəti cənab prezident İlham Əliyev uğurla həyata keçirir. Bugünkü Azərbaycanın inkişafını və perspektivini bu baxımdan necə qiymətləndirirsiniz? Çox düzgün qeyd edirsiniz. Biz ulu öndərimiz Heydər Əliyevin müəyyənləşdirdiyi strategiyadan danışdıq və biz bugün doğrudan da görürük ki, Azərbaycan ulu öndərimiz Heydər Əliyev Azərbaycanı dünyaya bir günəş kimi doğacağını deyirdi və bu gün doğrudan da biz görürük ki, artıq Azərbaycan dünyaya günəş kimi doğur. Azərbaycan bugün şərqdən doğan bir günəş kimi qərbdə daha parlaq görünür, digər qütblərdə daha parlaq görünür və bu isə bir daha qeyd etdiyimiz kimi prezidentimizin siyasəti nəticəsində, qətiyyəti nəticəsində. Heydər Əliyev ideyalarına və Heydər Əliyev strategiyasına sədaqətli olmağının və bu siyasətin daha da uğurla davam etdirilməsinin nəticəsidir ki, qeyd etdiyimiz kimi Azərbaycan belə artıq günəş kimi parlayır. Ölkə iqtisadiyyatının uğurları daha çoxdur. Azərbaycan dünyada 25-ci yerdə iqtisadiyyatın iqtisadi göstəricilərinə görə. Eləcə də bugün Azərbaycan şərqlə qərb arasında, şimalla cənub arasında böyük bir logistik mərkəzə çevrilibdir. Ölkə axırıncı 15 ildə
ölkə iqtisadiyyatı 3,2 dəfə artırdı. Valyuta ehtiyatlarımız 46 milyarddır. Və bütövlükdə bugün ölkəmizdə aparılan siyasətin, ulu öndərimizin istəyi də ondan ibarətdir ki, siyasətin başlıca məqsədi Azərbaycan vətəndaşıdır, onun maraqlarının ifadə olunmasıdır. Bu, Prezidentimiz tərəfindən çox uğurlu həyata keçirilir. Əgər biz axırıncı rübdə sosial layihələri, sosial paketi biz götürsək, görərik ki, doğrudan da əməklərin artırılmasından belə, təqaidlərin, pensiyaların artırılması və deyək ki, problemli kreditlərin həll istiqamətində, minimum əməyəqinin artırılması istiqamətində nə qədər böyük fundamental adımlar həyata keçirilibdir. Və bütövlükdə biz görürük ki, Azərbaycan vətəndaşını maraqlandıran və Azərbaycan vətəndaşının istəyi bugün ölkə prezidentinin tam siyasətinin əsasını təşkil edir. Və ən böyük əldə etdiyimiz nailiyyət isə bugün prezident İlham Əliyevlə, Azərbaycan iqtidarı ilə vətəndaşlar arasındakı səmimiyyətdir, bir-birinə olan inamdır, bir-birinə olan ehtiramdır və stabillikdir, sakitlikdir. Və bu isə bizim ən böyük nailiyyətimizdir. Və bütövlükdə biz doğrudan da görürük ki, cənab prezident İlham Əliyev, Heydər Əliyevin strategiyasını çox uğurla, layaqətlə, yenilənmiş formada, genişlənmüş formada, müasir formada, modern formada davam etdirir. Təşəkkür edirik Aydın müəllim gəldiyiniz üçün, studiyamızın qonağı olduğunuz üçün sizə minnətdarlığımızı bildiririk. Sağ olun, mən təşəkkür edirəm, sağ olun. Belə əziz tamaşaçılar, Kisali İnternet Televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Xatırladaq ki, studiyamızın bugünkü qonağı Azərbaycan Respublikası Milli Məclisinin deputatı Aydın Hüseynov idi. Sağ olun, gələn görüşlərə dək.